bu il həccə gedim, yoxsa Kərbəlayı Müəllaya gedim? Bu ikisinin arasında qalmışam. İmam-ı Cəfər Sadiq əleyhissalam, bax, Həzrətin əzəmətli ziyarət. Elə bu oturduğun yerdə əgər getməmisənsə, bu an ziyarət qəsdi elə, Allahla əhd elə ki, Allah mənə ömürdən vəfa qıl, nəsib elə ərbəyini gedim orada olum. İmamın 40 mərasimində orada olum. Ya elə bu ilin sonuna qədər ömrümə yazginən Həzrətin qəbrinin ziyarətçisi olum. Bax, savabın dərəcəsinə, bax, savabın. Həzrətdən soruşur, qalmışam ikisinin arasında. 20-ci dəfə həccə gedim, yoxsa Kərbəlayı Müəllaya. Həzrət ona buyurdu, bu il 20-ci dəfə get həccə, ta bir Kərbəlanın savabını tamamlayasan deyə. Bu il 20-ci dəfəni get həccə, ta bir dəfə Kərbəlayı Müəllaya getməyin savabını Allah sənə verə. Biz həqiqətdə bilmirik ki, kimin məclisinə gəlmişik.